Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Orijinal üç otaqlı bir mənzildir. Ümumi sahəsi 123 kvadratdan ibarətdir. Tam yaşayışlı binadır. Mənzilimiz tam əşyalı şəklində satılır. Təzə bazar gördüyümüz buradan görünür ki, 9 saylı məktəb tam mərkəzdə yerləşir. Orijinal üç otaqlıdır və tam əşyalı şəklində satılır. Geniş bir mənzildir. Ümumi sahəsi 123 kvadratdan ibarətdir. Mənzilimizin giriş hissəsi, giriş qapısını görürsünüz. Girişdən belə bir solda belə bir geniş şkaf yığılıb. Keçək mənzilimizin mətbəxini sizə təqdim edim. Geniş belə bir mətbəx yerləşir burada. İşıqlı bir mənzildir. Gündoğana baxır. Burada yerləşir ikinci yataq otağı. Çox səliqəli bir mənzildir. Mebellər də yeni mebeldir. Burada isə sonuncu otaq, üçüncü otaq yerləşir. Və bu otaqdan eyvana çıxışı var. Birbaşa Gündoğana baxır. Kombi aparatı əlavə şkaflar yığılıb. 123 kvadrat qiymət 175 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Ümumi otaqları ayrı-ayrılıqdadır. Binanın çıxarışı yaxın müddətdə veriləcək. Tam olaraq sənədlər hazır şəkildədir. Düşmə bir qiymətdir bugünkü gündə. 123 kvadrat, tam əşyalı 175 min manat. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.